Onun sözlərinə görə Amerika aviasiyasının F-15 təyyarələri sentyabrın 8-i fosforlu yandırıcılı döyüş sursatlarından istifadə etməklə Deyrəzor əyalətinin Hacin yaşayış məntəqəsinə zərbə endirib. Zərbələr nəticəsində güclü yanğınlar baş verib. Ölən və yaralananlar barədə məlumat dəqiqləşdirilir. O, həmçinin xatırladıb ki, bu kimi sursatların tətbiqi 1949-cu il tarixli Cenevra konvensiyasına əlavə protokol ilə qadağan edilir. Pentagon rəsmisi, Sean Robertson isə Amerika hərbi hava qüvələrinin Derazor vilayətində fosforlu sursatlardan istifadə etməklə zərbələr endirməsi barədə məlumatları təqsib edib. Robertsonun sözlərinə görə bölgədəki hərbi hissələrin heç birli fosforlu sursatlara malik deyil. İran dini liderinin hərbi məsələlər üzrə müşaviri keçmiş müdafiə naziri Hüseyn Dehqan isə jurnalistlərə açıqlamasında Amerikanın Suriyadakı hərbi varlığından eləcə də Tehranın Suriya hökumətinə və Yəmən Hüseyin lərinə hərbi dəstəyinə danışıb dehqan bildirib ki, Amerikalı hərbiçilər Bəşar Əsəd hökumətinin dəvəti ilə Suriyaya gəlmədiklərinə görə bu ölkənin ərazilərini tərk etməlidilər. Əgər Suriya hökuməti və xalqı Fərat çayının şərqində Amerika qüvvələrinə qarşı çıxmaq istəsələr və bunun üçün İrandan yardım tələb etsələr, biz onlara hərbi dəstək verməyə hazırıq. Almaniya isə Amerika, Böyük Britaniya və Fransa ilə birlikdə Suriyaya zərbə endirmək məsələsinə yenidən baxır. Bu məsələ Vaşinqtonun xahişi ilə Almaniya Müdafiə Nazirliyində müzakirə edilir. Bununla bağlı Bild nəşri öz mənbəsinə istinadla xəbər yayıb. Müdafiə Naziri Ursula von der Leyen qeyd edib ki, Prezident Bəşər Əsədə sadiq qüvvələrin dinç sakinlərə qarşı kimyəvi silahdan istifadə etməsi halında hücumlar həyata keçiriləcək. Almaniya kansleri Angela Merkel isə ölkəsinin Suriyadakı hərbi əməliyyatlarda iştirakını istisna edib. Nəşrin məlumatı görə, ötən həftənin sonunda Leyn Amerikalı hərbiçilərlə görüşüb və bu məsələni müzakirə edib. İdlibdə hərbi hücumların intensivləşdirildiyi bir vaxtda BMT Suriya münaqişəsini yenidən siyasi danışıqlar masasına çıxarmaq üçün səy göstərir. Rusiya, Türkiyə və İranın yüksək səviyyəli nümayəndələri Suriyanın yeni anayasasının hazırlanması məsələsini müzakirə etmək üçün bazar ertəsi Cenevrədə görüşlər keçiriləcək. BMT-nin Suriyə üzrə xüsusi nümayəndəsi Stefan De Mistura danışıqların Suriyaya dair siyasi prosesin yenilənməsi üçün bir başlanğıc olduğunu hesab edir. Müzakirələrin əsas məqsədi münaqişədən sonra ölkənin daha demokratik cəmiyyətə çevrilməsi üçün keçid prosesində yardım göstərilməsindən ibarətdir. Stefan De Mistura bildirib ki, 2 gün sürəcəyi görüşdə Suriyanın başçılıq etdiyi anayasa komitəsinin yaradılması məsələsi gündəmdə olacaq. Komitə qarşısında əsas vəzifə Suriyada yeni seçkilərin keçirilməsinə yol açacaq yeni anayasanı sırlamak olacak.